challenge-də isə elektron poçt yaratmağı öyrənəyik. Baxaq, deməli burada kimi elektron xroma və ya digər proqram üzərindən gedirik. Gmail hesab açırıq, Gmail yazırıq. Bu şəkildə pəncərə gəlir. Pəncərədə hesab oluştur hissəsinə vururuq, qeyd eləyir hesab oluştur hissəsini. Vurduq hesab oluştur. Kəndimsin, bizdə users ola bilər, custom name ola bilər. Girdirik, burada adı yazırıq, adı soyadı. Ad soyadı yazdıqdan sonra istifadəçi adını yazırıq. Məsələn bu şəkildə yazsaq, məsələn m.göyov 23@may parolu yazırıq. Parol bir böyük hərf və qalanları hərf rəqəmlərdən ibarət ola bilər. Kiçik hərflərdən ibarət ola bilər. Bu şəkildə şifrəni göstər vurub şifrənizə baxa bilərsiz. Telefon nömrənizi qeyd edirsiniz burada. Telefon nömrənizə qeyd edəndən nömrən sonra iları vurursunuz. Burada nömrənizə sizin avtomatik kod gəlirəcək, təsdiq kodu. Elektron poçtdan təsdiq kodu gəlirəcək. Bizim üçün gəlsin. Deməli kodumuz göndərildi. Kodu yazıb doğrula vururuq və bundan sonra artıq elektron poçt kortarma elektron poçtu yaza bilərsiz. Bunu yazmaya da bilərsiz, istəyə bağlıdır. Doğum gününüzü və digər e, cinsiyyət seçtisiz. E, doğum gününü yazırsız, anadan olduğunuz gün, ayı burada qeyd ediriz və iları düyməsinə vururuq. Bu şəkildə bunu bu hissədən atla da vura bilərsiz. Gəlirsiniz. Burada qəbul qəbul edirəm qəbul edirəm vurursuz Və artıq sizin elektron poçtunuz hazırdır. Burda bu şəkildə gəliv Gmail-in üzərinə vuraraq, Gmail yazısının üzərinə vuraraq elektron poçta daxil ola bilərsiz. Və bu da bizim elektron poçtumuz. Bir dəqiqə ərzində elektron poçtumuz artıq avtomatik hazır edə bilərsiniz.